tamaşaçılarımız. Diqqətiniz sizdə olsun. Bugün yenə də bir saat ərzində çox faydalı məsləhətlərlə sizlərin evinizdə qonağıq. Bəli, bura çox fərqlidir və çox maraqlıdır bizimlə qalın. Bəzən sağlamlığımızı qorumaq üçün biz heç nə etmirik. Bəzən isə onu bərpa etmək üçün dünyaları verməyə hazırıq. Can sağlığı ən gözəl nemətdir, deyənlər. Bu proqram məhz sizin üçündür. Gəlin birlikdə sağlamlığımız haqqında hər şeyi öyrənək. Və çalışaq sağlam olaq. Həftə 2-5 11.30-da sağlam olaq. Azərbaycan Televiziyasında. Bəli, tamaşaçılarımız həmişə olduğu kimi bizim proqramımızı yaratmamızda bizə çox böyük kömək göstərən möhtəşəm klinikaya dərin təşəkkürümüzü bildiririk. Təbii ki, söhbət Azərbaycan Tibb Universitetinin tədris ixtiyarlar klinikasına gedir. Sağlam olaq verilişinin sponsoru Tibb Universitetinin tədris cərrahiyyə klinikasıdır. Bəli. Başladıq, özlə necə başladıq? Söhbətimizin marağı ondan ibarətdir ki, hər zamanki kimi aktuallığı qorumaqdadır. Aktualdırsa, deməli, maraqlıdır və maraqlıdırsa, deməli, dinləmək lazımdır. Bir saat ərzində sizin evinizdə qonağı qatıladıq ki, Azərbaycan Tibb Universitetinin tədris cərrahiyyə klinikasına təşrif buyuracaq iki həkim mütəxəssislə birlikdə söhbətimizi proqramın birinci hissəsində davam etdirəcəyik. Söhbət isə orqan köçürməsindən, yəni orqan transplantasiyasından söhbət edəcək, qaraciyər və böyrək köçürməsindən söhbət edəcək. Bəli, parenximatoz orqanlar kifayət qədər kapriz orqanlardır, kifayət qədər həssas orqanlardır deyirik, amma bu cərrah termini, bunu cərrahlar bilirlər. Pasiyentlər isə bir çox insanlar düşünür ki, böyrəkləri köçürə bilir, amma qaraciyərin köçürməsindən dedikdə insanlar hər zaman nədənsə ümumiyyətlə orqan köçürməsindən söhbət gedəndə xarici ölkələrə üst dururlar və ağlarına, fikirlərini belə bir məqamlar gəlir ki, mən xaricə getməliyim, orada müəyyən bir cərrah əməliyyat olacaq və s. Əslində, orqan köçürülməsi ölkəmizdə mövcuddur. Azərbaycan Tibb Universitetinin tədris cərrahiyyə klinikasına bununla bağlı müraciət edə bilərsiniz. Bunun haqqında məlumatı dinləmək üçün sadəcə oturub bizim proqrama baxmağınız kifayətdir. Kimlərə orqan köçürülməsi olmalıdır, kimlərdən köçürülməlidir, donor kim olması lazımdır, hansı şərtlərdən söhbət gedir burada və ümumiyyətlə, bunun müayinələri və bunun sonraki gedişatı, xəstənin həyat keyfiyyətini yerinə gətirilməsi məsələsində hansı açıqlamalardan söhbət gedəcək? Bu haqda söhbətimizdə aktual, söhbətimizdə aktiv iştirak etmək üçün 497-49-87 telefon nömrəsindən sizin suallarınızı gözləyirik. Bu proqramın birinci hissəsidir. Proqramımızın ikinci hissəsindəyiz. Bilirsiniz, bu həftə 5-ci gün proqramımızın son günündə rəsim doktorla ürəkdən söhbət rubrikamız var və həmsə olduğu kimi bugün də növbəti maraqlı mövzu haqqında sizlərə məlumatlar verəcək. Ümumiyyətlə, insanları həmsə, xüsusən də ürək xəstəlikləri ilə bağlı bir sual çox maraqlandırır. Məhz ürək xəstəliklərində görəsən ən əsas hansı şikayətlər var? Və bugün rəsim doktor məhz əsas ən böyük 10 şikayət haqqında sizlərə məlumatlar verəcək. Görək bu əsas şikayətlər hansılardır və digər xəstəliklər zamanı olan bu kimi şikayətlərdən onları nə ilə fərqləndirmək lazımdır? Diqqətiniz bizdə olsun, bu məlumatları alacaqsınız proqramımızın ikinci hissəsində. Amma əgər nəzərinizdə çatdırım ki, sizin ürək xəstəliklərlə bağlı istənilən mövzuda suallarınız varsa, o zaman 497-49-87 nömrəsinə zəng edib suallarınızı ünvanlaya bilərsiniz. Proqramımızın ikinci hissəsində rəsmi doktor səsləndirəcək sualların cavabını. Amma əgər özü ilə rəsmi doktorla birbaşa əlaqə yaratmaq istəyirsinizsə, o zaman 480-07-89 nömrəsinə zəng edə bilərsiniz. Və proqramımıza artıq keçid alaq, amma həmsə olduğu kimi proqram başlamamışdan əvvəl bizim studiyamızda gənclərimiz var. Onlar öz alqışları ilə bizləri dəstəkləyirlər. Onlara təşəkkürümüzü bildiririk. Azərbaycan Pedagoji Universitetinin tələbələri. Təşəkkürlər. Bəli, biz də sizi alqışlamış olduq və studiyamıza diqqəti yönəldək. Çünki həkim qonaqlarımızı dəvət etməyən vaxtıdır. Beləliklə, Azərbaycan Tibb Universitetinin tədris cərrahiyyə klinikasının birinci cərrahiyyə xəstəliklər kafedrasının müdiri, Azərbaycan Milli Elmlər Akademiyasının müxbir üzvü Professor Nuru Bayramov və həmin kafedranın dosenti Sadiq Həmzəyev. Buyurun. Hoş gəlmişsiniz. Salam edirəm sizləri. Salam edirəm sizləri. Buyurun, zəhmət olmasa. Biz öncə, əziz tamaşaçılarımız, qaraciyər
köçürülməsi və böyrək köçürülməsi transplantasiyası orqan nəqlindən söhbət gedəcək. Amma öncə birinci qaraciyər dedik də qaraciyər köçürülməsindən danışacağıq. Bizim bir sujetimiz var. Gəlin sujetimizə baxaq ki fikriniz tam olsun. Buyurun. Qaraciyər orqanizmin çox vacib olan orqandır və onun fəaliyyətinin pozulması bir çox hallarda ölümlə nəticələnir. Buna görə də təbiət onun müdafiəsinin qayğısına qalır. Belə ki, qaraciyər çox yüksək dərəcədə davamlılığa və zədələndiyindən sonra bərpa olunmaq xüsusiyyətinə malikdir. Orqanizmdə olan heç bir digər orqan qaraciyər kimi regenerasiya edərək öz hüceyrələrini bərpa etmək xüsusiyyətinə malik deyil. Bu orqanın hətta 4-də 3 hissəsini xaric etdikdən sonra bir neçə həftə ərzində o özünü tam həcmdə və formada bərpa etmək xüsusiyyətinə malikdir. Ancaq bu heyrətamiz xüsusiyyətinə baxmayaraq, zərərli faktorların daimi olaraq ona təsir etməsi nəticəsində o özünü bərpa etmək funksiyasının öhdəsindən gələ bilmir ki, bu halda da qaraciyər köçürülməsi vacib olur. Qaraciyər transplantasiyası donordan götürülmüş tam qaraciyər və ya onun bir hissəsinin qaraciyər patologiyalı xəstəyə cərrahi yolla köçürülməsi əməliyyatıdır. Uşaqlarda və yetkin insanlarda həyata keçirilir. Orqan köçürülməsi hələ bizim yaradan əvvəl Misirdə tətbiq edilirdi. Müasir dövrdə ilk belə əməliyyat 1933-cü ildə Ukraynada olub. Ukraynalı həkimlər 100 minlərlə ölümcül xəstəyə yeni şəfa mənbəyi tapıblar. İlk köçürülən orqan isə böyrək olub. Hal-hazırda isə yaşamaq üçün ən vacib orqan olan qaraciyər köçürülməsi əməliyyatları da geniş yayılıb. Canlı insanlardan qaraciyər transplantasiyası orqan verən şəxsin həyatını təhlükəyə atmayacaq şəkildə qaraciyərinin bir hissəsinin köçürülməsi ilə həyata keçirilir. Bəli, biz kiçik da olsa xronika ilə tanış olduq və ilkin məlumatları aldıq. Amma istəyərdim ki, Azərbaycan, bu ümumi ola bir məlumat, amma Azərbaycan Tibb Universitetinin tədris cərrahi klinikasında transplantologiya, orqan köçürülməsi ilə bağlı hansı məlumatları ala bilərik? Məhz bu klinikadan söhbət gedir. Buyurun. Azərbaycan Tibb Universitetinin cərrahi klinikası təxminən il yarım bundan öncə prezidentimiz tərəfindən açıldı və bu klinikanın əsas fəaliyyəti cərrahiyyənin bütün sahələrinin həmin klinikada yerləşməsi, xüsusən də Tibb Universitetinin bütün kafedralarının bu klinikada cərrahi fəaliyyətini davam elətdirməsi və yüksək səviyyədə bu işlərin görməsindən ibarətdir. Cərrahi klinika çox profilli bir klinikadır. Bu səviyyədə bir universitet klinikası olduğu üçün və bütün cərrahi sahələr burada yerləşdiyi üçün hər tərəfli cərrahi xidmət göstərilə bilən bir klinika kimi fəaliyyət göstərir. Ondan başqa da bu universitet klinikası olduğu üçün həm də eğitim-tədris fəaliyyətindən və elmi fəaliyyətindən də məşğul olur. Klinikamızda cərrahiyyənin həmən-həmən demək olar bütün sahələrinin olmasından yanaşı yeni sahələrdə, son illər dünyada çox inkişaf edən sahələrdən biri bilirsiniz, sürətlə inkişaf edən sahə kimi transplantasiya ön plandadır. Belə bir şöbəmizdə artıq fəaliyyətə başlayıbdır. Yəqin yaxın zamanlarda artıq orqanlar, qaraciyər və böyrək transplantasiyasını həyata keçirmək qədər bir imkana sahib bir klinikadır. Bu üzrə də müəyyən hazırlıqlar gedir və davam etdirilir. Qısaca olaraq, mən söhbət bugün transplantasiyadan düşdüyü üçün tamaşaçılarımıza da əksəriyyəti bilirlər, amma yenə də bəzi şeyləri vurğulamaq istəyərdim. Bilirsiniz ki, transplantasiya və yaxud da orqan köçürülməsi nə deməkdir? Xəstə bir orqanın artıq öz funksiyasını, fəaliyyətini yerinə yetirə bilməyən bir orqanın yeni sağlam orqanla əvəz edilməsi prosesidir, əməliyyatıdır, belə bir müalicə üsuludur. Bu üsul biraz öncə sizin reklamda da qeyd edildi ki, keçən əsrdə başlayıb, amma son illər, xüsusən də son 21-ci əsrdə bu sahə çox sürətlə inkişaf edir. Nəyə görə? Çünki tibbi texnologiyanın inkişafı, yeni dərman preparatlarının ortaya çıxması transplantasiyanı artıq çox sürətlə inkişafına səbəb olmuş və bu sahə artıq dünyanın əksər ölkələrində adi qaydada yerinə yetirilən əməliyyatlar sırasında müalicə üsullarından biri sayılmaqdadır. Bizim ölkədə də bu sahədə böyük işlər gedir və bir çox klinikalarımızda da bildiyiniz kimi bu işlər var. Tibb Universitetinin cərrahi klinikasında da yaxın zamanlarda bu sahədə fəaliyyətə başlayacaq.
Çox gözəl. Bayaq bizim sujetdə də tamaşaçılarımız üçün qeyd edildiyi kimi transplantologiyada ilk dəfə böyrək transplantologiyasını həyata keçirmişdir. Biz indi məhz bu mövzuda böyrək köçürməsi haqqında tamaşaçılara məlumatlar verəcəyik. Amma ilk əvvəl bizim yenə də daha da məlumatları ümumiləşdirmək üçün tamaşaçılarımız üçün bir sujetimiz var böyrək transplantologiyası haqqında. İlk əvvəl gəlin onu izləyək. Böyrəklər, ürək, ağciyər, qaraciyər kimi çox vacib və mürəkkəb bir orqandır. Onların əsas vəzifəsi bədəndən zəhərli maddələri və suyu xaric etməkdir. Böyrəklərdə qan təmizlənir və yenidən bədənə yayılır. Bundan əlavə, böyrəklər bədəndə olan su, duz tarazlığını və qan təzyiqini də təmizləyir. Dünyada hər 100 adamdan biri böyrək xəstəsidir. Bu hesabla dünyada 20 milyona yaxın insan böyrək xəstəliyindən əziyyət çəkir və 20 milyon insan da risk altındadır. Ancaq onların bundan xəbərləri yoxdur. Çünki böyrək xəstəlikləri gizli inkişaf edir. Xəstədə böyrək xərçənginin olması, ömrünə 5 ildən az vaxt qalması kimi hallar transplantasiyaya birbaşa göstərişdir. Lakin bu əməliyyatın yerinə yetirilməsində aktiv infeksiyalar və artıq çəkik kimi əks göstərişlər də var. Böyrək köçürülməsi böyrək çatışmazlığının aradan qaldırılması üçün ən effektiv üsuldur. Dünyada ilk uğurlu böyrək transplantasiyası 1954-cü ildə Joseph Murray tərəfindən Richard Herrick üzərində keçirilir. Bu şəxs əməliyyatdan sonra 9 il yaşayıb. Onun donor isə öz əkiz qardaşı olub. Xəstələr bəzən böyrək köçürülməsinin yanlış olaraq öz böyrəklərinin yenisi ilə dəyişdirilməsi kimi təsəvvür edirlər. Böyrək köçürülməsi zamanı əksər halarda xəstənin böyrəklərinə toxunulmur, ona əlavə yeni böyrək nəqli olunur. Azərbaycanda 1971-ci ildə Cənubi Qafqazda və Yaxın Şərqdə ilk dəfə olaraq akademik Mirməmməd Cavadzadənin rəhbərliyi altında uğurlu böyrək köçürmə əməliyyatı həyata keçirilir. Bu qədərlə bu haqda ümumi məlumat almış olduq giriş üçün təbii ki. Amma ilk əvvəl tam keçməmişdən əvvəl mövzuya yenə də istəyərdim. Böyrək xəstəlikləri keçməmişdən əvvəl təbii ki, böyrəklərin funksiyası haqqında orqanizmdə hansı funksiyaları yerinə yetirir və artıq xəstəliklər baş verdikdə nə kimi proseslər, nə kimi pozğunluqlar yaranır? Bu haqda məlumat verir tamaşaçılarımıza. Böyrək cüt orqan olub, orqanizmdə çox böyük bir funksiya yerinə yetirən orqandır. Bilirsiniz ki, bizim orqanizmimizdə mübadilə prosesləri gedir. Bu mübadilə proseslərində su, duz, turşu, elektrolit mübadiləsi orqanizmin hemostaz, homeostaz sisteminin bir tənzimlənməsi prosesində böyrəklərin çox mühüm funksiyası var. Böyrəklər sekretor, ekskretor, enkretor funksiyasını yerinə yetirməklə bərabər eyni zamanda homopoietik, yəni qan yaradıcı sisteminin tənzimlənməsində də mühüm bir funksiyanı yerinə yetirir. Ona görə də böyrək xəstəliklərində baş verən böyrək funksiyasının pozulmalarında söylədiyimiz bu funksiyalar pozulur və orqanizmdə dəyişiklikləri Və böyrək çatışmazlığından başlayaq birinci, yəni böyrək funksiyası bizim üçün kifayət qədər önəmlidir. Böyrək bizim filaskarımızdır, belə deyək də. Biz çalışaq ki, mümkün qədər bizim tamaşaçılarımız sadə Azərbaycan vətəndaşlarının anlayacağı tərzdə bu məsələləri ifadə edək. Böyrək çatışmazlığına gətirib çıxardan səbəblər var. O səbəblər haqqında bəzi məlumatlar verir. Buyurun. Böyrək çatışmazlığının əsas səbəbləri son zamanlar statistik məlumatlar əsasən statistikaya aparılan statistikaya görə ən çox hal-hazırda böyrək çatışmazlığını əmələ gətirən səbəblərdən birisi şəkərli diabetdir. Arterial təzyiqin yüksək olması, böyrəyin öz xəstəliklərində xroniki glomerulonefrit, xroniki piyelonefrit, böyrək polikistozu, amiloidoz, durğunluq, yəni böyrəklər deyəndə durğunluq, buna hidronefroz və infeksiyon xəstəliklər böyrək çatışmazlığına gətirib çıxardan amillərdir, xəstəliklərdən biridir. Böyrək çatışmazlığı dedikdə, yəni böyrəyin insan orqanizmində yerinə yetirdiyi funksiyaların həddindən artıq kəskin azalması. Normal halda bir saatda demək olar ki, böyrəkdən bir litr yarıma qədər qan keçir. Və bu qan böyrəkdən keçdikdə, sirkulyasiya etdikdə
ümumi mübadilə məhsulları, ara məhsullarından qalmış ara məhsulları kreatinindir, qalıq azotdur, sidik topçusudur və digər elementlərdir. Börek vasitəsi də süzülür və xaric olunur. Normal halda bir dəqiqədə börek funksiyasının əsas göstəricilərindən biri börek yumaqçıqlarının bir dəqiqədə ifraz etdiyi, xaric etdiyi süzdüyü sidiyin miqdarı ilə ölçülür. Normal halda bu 100-150 ml dəqiqəyə qədər bərabərdir. Börek funksiyası pozulduqda yumaqçıqların süzülür funksiyası həddindən artıq zəifləyir və 15 ml dəqiqəyə gəlir çatdıqda artıq biz deyirik ki, bu xəstədə xroniki börek çatmamazlığının bir əlamətidir və terminal mərhələsində gəlib çıxır. Çox gözəl bizim döyüz sonradan hansı məhsansı xəstəliklər nəticəsində böyrək transplantologiyasını göstəriş olur. O vaxta da məlumatları verər. Yəni, mən istəyərdim yenidən qaraciyyər transplantologiyası qayıdaq və məhz kimlərə tətbiq olunur? O xəstəliklərin adlarını bir-bir sadalayardı. Ümumiyyətlə, transplantasiya göstəriş nədir? Hansı hallarda bir yerinə yetirilir? Orqanın son dövr xəstəliyi dediyimiz və yaxud da son mərhələ xəstəliyi dediyimiz hallarda tətbiq olunur. Bu nə deməkdir? Orqan funksiyasını yerinə yetirə bilmir. Orqanizmin tələbat səviyyəsində yerinə yetirə bilmir bir. İkincisi isə bu özünü də bərpa eləmə imkanı yoxdur və yaxud da başqa müalicə üsullarından, gəlin dərman müalicəsindən, digər konservativ üsullarından və yaxud da digər hər hansı bir cərrahi üsullarından bu funksiyanı da bərpa eləmək mümkün deyil. Belə hallara biz terminal xəstəliklər və yaxud da son mərhələ xəstəlikləri deyirik. Qaraciyər üçün nəzərdə tutsaq bunlara hansılara aiddir? Bunlara birincisi aiddir sirroz. İkincisi aiddir hepatosellər xərçəng dediyimiz xəstəlik. Üçüncüsü kəskin qaraciyər yetməzliyi dediyimiz ağır xəstəliklər. Və üçüncüsü də, dördüncüsü isə qaraciyərin metabolik, anadan gəlmə xəstəlikləridir ki, bunlar qaraciyər müəyyən faktorları sintez edə bilmir, yerinə yetirə bilmir. Belə hallarda qaraciyər köçürülməsinə göstəriş var və bu göstərişlər arasında ilk yeri sirroz tutur. Təxminən qaraciyər, köçürülən qaraciyərlərin 80%-i sirroza görə aparılır. Sirroz da bilirsiniz ki, son illər çox yayğın bir xəstəlikdir, geniş yayılıbdır, dünyada da geniş yayılmış bir xəstəlikdir. Bunun əvvəllər sirrozun ən çox rast gələn səbəbi hepatit B, hepatit C və alkoqalı idi. Amma son illər artıq hepatit B demək olaraq ki, dünyada da, bizim ölkədə də artıq get-gedə azalır. Səbəbi də ondan ibarətdir ki, vaksinasiya olunur, peyvənd olunur. Və bəzi hepatit B-lər də effektiv şəkildə bugünkü gündə müalicə olunur. Ona görə B-yə bağlı sirrozlar azalır. Son illər hepatit C-yə bağlı sirrozlar çox rast gəlməkdədir. Amma son illər yenə də hepatit C-nin də müalicəsi olduğu üçün yaxın gələcəkdə hepatit C mənşəli sirrozlar da azalır və azalmağa doğru da getməkdədir. Digər bir səbəb, alkol demək olar ki, dünyanın tüm dövrlərində eyni səviyyədə təxminən 20-30% hallarda sirrozun səbəbini təşkil etməkdədir. Amma çox önəmli olan bir göstərici var ki, son illər dünyada bir epidemiya halını alıbdır. Bu, qaraciyər piylənməsidir. Bugünkü gündə artıq qaraciyər piylənməsinə bağlı meydana gələn sirrozun sayı get-gedə artır və artmaqda da davam edir. Niyə? Çünki artıq yağlı qaraciyər problemi dünyada get-gedə artmaqdadır. Həm diagnostikanın yaxşı inkişafı ilə əlaqədar biz bunu təyin edə bilirik, vaxtında təyin edə bilirik, həm də bizim bildiyimiz və bilmədiyimiz bir çox səbəblərlə əlaqədar dünyada da qaraciyər yağlanması get-gedə artmaqdadır. Və bunlar bütün bu patologiyalar sirroza gətirib çıxartdısa, artıq sirroz bugünkü gündə təbabətdə demək olar ki, geriyə dönməyən bir patologiya sayılır. Sirrozlu bir xəstə artıq qaraciyər transplantasiyasına namizəd bir xəstə hesab olunur. Belə bir diaqnoz qoyulmuş xəstə artıq transplantasiya mərkəzi ilə daimi əlaqədə olmalıdır, onların nəzarəti altında olmalıdır. Lazım gələndə transplantasiya mərhələsi, lazım gələndə vaxtında qaraciyər dəyişdirməlidir ki, sirrozun ciddi digər ağırlaşmaları ortaya çıxmasın. Xüsusən də
Qaraciyər sirrozu da hepatoseliver xərçəng dediyimiz, yəni qaraciyər xərçəngi dediyimiz xəstəlik çox rast gəlir. Ona görə də bu xəstələri çox ciddi nəzarət altında saxlamaq lazımdır ki, xərçəng əmələ gəlmədən və ya da gəlibsə də erkən mərhələrində qaraciyər dəyişdirilsin ki, gələcəkdə ciddi problemlərdən qurtulsun. Və yeri gəlmişdən biz qaraciyərdə yağlılıq məsələsi həqiqətən təsadüfi deyil ki, professor bu mövzuya toxundu. Aktuallığını daşıyır. Siroz xəstəliyi yenə də ardıcıllıq sayılanda ilk birinci ad siroz xəstəliyi burada. Kifayət qədər aktualdır. Amma başqa bir paradoksal bir fikir var. Sanki inkişaf etdikcə, insanın həyat tərzindəki müəyyən inkişaflar olduqca, ölkə inkişaf etdikcə və ya cəmiyyət inkişaf etdikcə, bütün dünyada deyək ki, hər şey avtomatlaşdırılır və insanların deyək ki, fiziki hərəkəti tam tərsinə, zeyni hərəkət əməklə daha doğrusu əvəz olunur, nəticə itibarilə az hərəkətli gətirib qaraciyər yağına çalır. Bu, tənbəl insanların açıqlamasıdır. Belə bir şey yox. Dünyanın ən inkişaf etmiş dövləti Amerika Birləşmiş Ştatlarıdırsa, artıq kiloların sayı və yağlı qaraciyərin ən çox faizi ilə məhz bu ölkədir, Amerika Birləşmiş Ştatlarındadır. Deməli, belə çıxır ki, iş saatindən kənarda siz fiziki hərəkət edə bilmirsiniz, belə çıxır. Sırf deməli, siz fiziki iş vaxtı nəsə belə hərəkət etməlisiniz. Bu, doğru deyil. Bu, tənbəl insanların açıqlamasıdır. Bunun üçün mübarizə var, diqqətiniz bizdə olsun. Həm tibbi, çünki siz inkişaf edirsiniz, cəmiyyətimiz inkişaf edir, təbabət inkişaf edir, tibbi də inkişaf edir. Biz bugün orqan köçürməsindən danışırıq və böyük məmnuniyyət istəyirə bunu ölkəmizdə söhbət gedir ki, mən sizə TİB Üniversitinin tədris cərrah klinikasında bunlar həyata keçirilir. Və yeri gəlmişkən, Sadiq doktor, Profesor Sadağdan xəstəliklər nəticəsində qaraciyər köçürməsi ola bilər, gətirib onu çıxarda bilər və hansı şikayətlər baş verə bilər. Gəlin, böyrəklərə də bu məsələyə toxunaq. Çünki böyrəklərin əvəzsiz bir rolu digər orqanlarda olduğu kimi bilirik ki, əvəzsiz bir rolu var və böyrəklərin funksiyalarını itirməsi intoksikasiya fonunda insan həyatını təhlükə altına düşür nəticə itibarilə. Və hansı şikayətlərlə xəstələr öncə müraciət edirlər? Buyurun. Birincisi, bu xəstələrin əsas özəri fikir verməlidir, yorğunluq olur. Bu xəstələr yuxulu olur belə xəstələr. Bəzən depressiya qapılırlar. Ətraflarında ən çox sifətində, gözünün altında və ayaqlarında şişkinlik yaranır. Öyümə, qusma, ürək bulanma bu kimi simptomlar daha öncədən xəstəliyin bir klinik əlamətləri kimi özünü bürüzə verir. Bununla yanaşı bu xəstələrin bu özündə hiss etdikləri şikayətlərlə yanaşı onların ümumi gündəlik sidiklərinin, sidiyin ifrazının azalması və rənglərində ümumi dəyişikliklər. Çünki böyrək çatmamazlığı ilə olan xəstələrdə xəstələrin qanında bu birləşmələrin mübadilələrinin ara məhsullarının qaldığına görə sifətlərində, bədənlərində rənglərin dəyişməsi, sarı rəngə, bulanıq topraq rənginə belə rənglərin çalmaları bir hissiyyət kimi yarana bilər. Buna görə də bu xəstələrdə erkən olaraq bu simptomlar özünü göstərir. Və xəstəliklərin adlarını da sadalayadınız. Hansı xəstəliklərdən məhz artıq böyrək transplantasiyası həyata keçirilir? Bayaq dediyim kimi bu xəstəliklərin əsasən böyrək polikistozları, kəskin hidronefrozlar, kəskin toksiki məhsullarla əmələ gəlmiş böyrək çatışmazlıqları, kroniki glomerulonefritlərdə, şəkərli diabetin ağır formasında, yüksək davamlı arterial tezinin olmasında, böyrək büzüşmələrində, amiloidozlarında bütün bunların hamısında kəskin kroniki böyrək çatışmazlığının terminal mərhələsinə gəlir və bu hallarda artıq xəstədə böyrək transplantasiyasına ehtiyac olur. Çünki belə bu xəstəliklərdən sonra əmələ gəlmiş böyrək çatışmazlığı geri dönməz bir proses olduğuna görə böyrək artıq bu orqanın dəyişdirilməsi, orqanın nəql olunması demək olar ki, gündəmdə qalır. Və də böyrək xəstəliklərinin, bu kroniki böyrək xəstəliklərinin çatılmazlığının müalicəsinin əsasən iki bir üsulla konservativ və cərrahi müalicəsi ilə aparılması gündəmdədir. Konservativ müalicədə biz hemodializlərdə
hemodializ esasen ülkemizde geniş yayılmıştır. Hal-hazırda 33 hemodializ merkezimiz var, Respublika'da faaliyet gösterir. Ve bu hemodializ merkezleri geçtikçe de kronik böbrek çatışmazlığını ile olan hastalarımızın sayı artır. Son rəqəm olarak size söyleyeyim ki, dünkü rəqəmdə de bizim böbrek günü konferansımız keçirildi. Bu mesleğinde orada 2650'ye yakın kronik böbrek çatışmazlığıyla olan hastalarımızın sayını açıkladılar. Ona göre de bu kronik böbrek çatışmazlığının terminal mərhələsinde en ideal variant böbrek köçürülmesidir. Yani bu böbrek köçürülmesinden artık hastalar bir defeli bu hastalarından canını kurtarmış olurlar. Yani yeri gelmişken daha da geniş onu açıklayalımız. Dializden böbrek nəqlinin esas fərqi neden ibarətdir? Dializ belə ki kronik bir proses halını alır. Xəstələr həftədə 2 dəfə, 3 dəfə, 5-6 saat olaraq dializdə qalırlar. Dializdə qan damarlarında dializator böyrək aparatı kimi qan dövrəyir və qanın tərkibində olan qalıq maddələr oradan süzülür, atılır. Və bu davamlı şəkildə alır. Eyni zamanda dializ xəstələrinə həm də maddi tələbat da biraz çətinlik törədir. İndiki günlərdə bu da əhəmiyyətlidir. Ancaq böyrək növbəndə, böyrək transında, yəni xəstəyə sağlam böyrək köçürülməsi, xəstənin sağlam həyatının yaşamasının davamını təmin edir. Xəstələr demək olar ki, bu xəstəlikdən bir dəfəli canını qurtarırlar. Və uzun müddətə xəstələrin normal həyat fəaliyyətləri bərpa olur. Dializ alan pasiyentlər də müəyyən zaman sonra organ köçürülür. Yeri gəlmişkən, professor, donor kimlər hesab olunur organ köçürülməsində? Bugünkü gündə dünyada insanlardan köçürmək üçün, organ köçürmək üçün iki donor mənbəsi var. Birincisi, kadavra dediyimiz beyni və yaxud da ürəyi dayanmış, beyni ölmüş və ürəyi dayanmış meyitlər də deyirlər. Biz kadavra tibbi olaraq daha kısa kadavra deyirik. Kadavradan alınır. İkincisi isə canlı, sağlam insanlardan alınır. Bugünkü gündə əlimizdə olan dünyada imkanlar bundan ibarətdir. Kadavradan olan köçürmə bir çox ölkələrdə, Avropa ölkələrində, Amerikada çox geniş yayılmışdır. Canlı insanlardan organ köçürülməsi isə daha çox Asiya ölkələrində geniş yayılmışdır və nəticələri də demək olar ki, bir-birindən ciddi şəkildə fərqlənmir. Hər birində müsbət və mənfi tərəfləri var. Həm psixoloji, həm tibbi, həm sosial tərəflərdən baxdığından aralarında müəyyən fərqlər var. Bunlar imkan verir ki, bir çox orqanları, gəlin qaraciyər, böyrək, ağciyər, pankreası, demək bunları köçürmək mümkündür. Amma bəzi orqanlar var ki, gəlin ürək, ürəyi ancaq kadavradan köçürmək mümkündür. Amma deyərim, qaraciyəri və yaxud da böyrəyi və yaxud da hətta ağciyəri, hətta nədaltı vəzini belə, gəlin canlıdan almaq, sağlam bir donordan alıb köçürmək mümkündür. Gəlin, Asiya ölkələrində, yaxın şəhər, uzaq şəhər ölkələrində gəlin, qaraciyəri, daha çox qaraciyərin bir parçasını alınır, xəstədə sağlam insandan götürülür, ya sağ hissəsini, ya sol hissəsini və yaxud da solun bir hissəsini götürülür, xəstə adama köçürülür, bu zaman qaraciyər çıxarılır, yerinə sağlam orqan qoyulur. Gələcəyinə baxdıqda isə bir çox perspektivlər var müəyyən orqanlar üçün. Toxuma mühəndisliyi sistemləri var, kök hüceyrələr var ki, bunlar ola bilər ki, gələcəkdə heç kəsə zərər vermədən, bir sağlam insana zərər vermədən və yaxud da bir kadavradan ehtiyacı olmadan istifadə olunsun belə orqanlar. Ancaq bugünkü gündə bunlar hələ eksperimental səviyyədədir, daha çox fərziyyə şəkilindədir. Bunun üçün bu ideyaların həyata keçirilməsi üçün bir neçə 5 və ya 10 illiklər lazımdır. Amma bugünkü günümüzdə iki mənbəmiz var. Sağlamlar, sağlam insanlar və kadavralar.
Bayağı siz çok güzel bir ifade işlettiniz. Mesela transplantasiyada da vaxtında müraciət olunmalıdır. Bu vaxtında məsələsində biz her programımızda tamaşaçılarımız için mariflensin deyə onlar daha üstünlüğü veririk, daha çok yer veririk. Mesela qaraciyər transplantasiyasında vaxtında ne zaman müraciət olunmalıdır? Bu haqda tamaşaçılarımıza məlumat verirsiniz tabii ki, ama çok kısa bir aradan sonra bu sualların hamısının cevabını işleyeceksiniz. Azərbaycan Respublikasının Prezidenti Cənab İlham Əliyevin və xanımı Mehriban Əliyevanın iştirakı ilə açılmış Azərbaycan Tibb Universitetinin Tədris Cərrahiyyə Klinikası 2013-cü ilin sonlarından fəaliyyətə başlayıb. Ümumi ərazisi 45 min kvadrat metr olan 13 mərtəbəli klinikada 18 kafedra, 24 şöbə fəaliyyət göstərir. Klinika dünyanın məşhur tibbi şirkətləri tərəfindən istehsal olunan ən son model tibbi avadanlıq, cihaz və ləvazimatlarla təchiz edilib. Bu möhtəşəm kompleksdə 18 əməliyyatxana, 500 çarpaylıq müxtəlif profilli stasionar şöbələr fəaliyyət göstərir. Eyni zamanda bütün növ ənənəvi, endoskopik, lakaroskopik, mikroskopik və az invaziv əməliyyatlar uğurla icra olunur. Azərbaycan Tibb Universitetinin Tədris Cərrahiyyə Klinikasında bütün müayinə və müalicələr mütəxəssislərin keçirdiyi məşvərət konsiliumları vasitəsilə təyin olunur. Tibbin bütün sahələri üzrə keyfiyyətli və güvənli xidmət məhz burada göstərilir. Biz sağlam sabahlar naminə çalışırıq. Dəyərli tamaşaçılarımız, proqramımıza davam edirik, amma ənənəvi olaraq biz proqramımızın yazılmasında bizə çox böyük kömək göstərən möhtəşəm klinikaya dərin təşəkkürümüzü bildiririk. Əlbəttə ki, Azərbaycan Tibb Universitetinin Tədris Cərrahiyyə Klinikasından gedir söhbət. Nəzərinizə yenə çatdırırıq ki, biz daha çatdırırıq ki, 13 mərtəbəli bu klinika, 18 kafedra, 18 əməliyyatxana və 24 şöbədən ibarətdir. Bütün şöbələr son model tibb avadanlıqlarla təchiz olunmuşdur və artıq sizlərin də hər gün bizim proqramımızdan gördüyünüz kimi bu klinikada ölkənin ən öndə gedən mütəxəssisləri, yüksək səviyyədə ixtisaslaşmış həkimləri çalışır. Bütün bunları nəzərə alaraq Tədris Cərrahiyyə Klinikasına sağlamlığınızı tam rahat həvalə edə bilərsiniz və Tədris Cərrahiyyə Klinikası sizlər üçün mart ayında bir kampaniya təşkil etmişdir ki, biz istəyirəm onu sizin nəzərinizə çatdırım, siz də bu şansdan, bu kampaniyadan yararlanırsınız. Azərbaycan Tibb Universitetinin Tədris Cərrahiyyə Klinikasında mart ayının sonuna kimi hər növ kosmetik və rekonstruktiv, eləcə də ginekoloji, lor, uroloji, kardioloji, travmatoloji və s. bu kimi əməliyyatlara 20% güzəşt paketi tətbiq edilmişdir. Əməliyyatlar ən müasir üsullarla Respublikanın tanınmış cərrahları tərəfindən yüksək səviyyədə həyata keçirilir və siz də çalışın, bu şansdan biz də yararlanırsınız və müraciət eləyəsiniz, mart kampaniyasına qoşulasınız ki, sağlam olasınız. Bəli, sağlam olun, çünki sağlam cəmiyyət, sağlam gələcək, məsələ sağlam insanlardan asılıdır. Xüsusilə də bugün Azərbaycan Tibb Universitetinin Tədris Cərrahiyyə Klinikası iki mütəxəssisi bugün studiyamızda iştirak edir. O mütəxəssislərlə biz orqan transplantologiyasından danışırıq və ölkəmizdə, məsələ bu klinikadan söhbət gedir ki, diqqətiniz bizdə olsun, kiçik xatırlatma etmiş oldum. Orqanın qaraciyər köçürməsində, qaraciyərin tamamilə köçürülməsindən mi söhbət gedir? Bunu da təbii ki, qeyri tibbi savada olmayan vətəndaşlar üçün məlumat verir, yoxsa müəyyən payın köçürülməsindən mi söhbət gedir? Qaraciyər köçürülməsində bugünkü gündə iki yolumuz var. Birincisi variant, qaraciyəri tam şəkildə köçürürük. Bu nə deməkdir? Bu xüsusən kadavrada qaraciyər tamamilə alınır, bütün bir şəkildə xəstəyə köçürülür. Bu zaman təbii ki, xəstənin öz qaraciyəri xəstə olduğu üçün çıxarılır. Və onun yerinə bu yeni bütöv qaraciyər olur. Buna bütöv qaraciyər köçürülməsi deyilir. Amma canlıdan donor canlı olan hallarda isə qaraciyərin bir parçası götürülür. Müəyyən hissə donorda qalır, müəyyən hissə isə xəstəyə köçürülür. Burada da belə bir qayda var. Donorda gərək ən azı qaraciyərin 30-35%-ını saxlayasan ki, qalan qaraciyər bu 30-35% vericinin, yəni donorun lazım olan qaraciyər təminatını həyata keçirə bilsin. Yenə də xəstəyə isə nə qədər köçürtmək lazımdır? Xəstəyə də təxminən 35-40% qaraciyər köçürtmək lazımdır ki, o da xəstəyə faydalı ola bilsin. Bu nədən irəli gəlir? Niyə qaraciyəri belə bu şəkildə köçürə bilirik? Bu, xüsusən də son illərdə, 88-ci ildə başlamış bu dünyada,
Ve bugün dediğim gibi Asya ülkelerinde en çok yerine getirilen parça karaciğer götürülmez. Karaciğerin 3 büyük hususiyeti buna imkan verir. Birincisi, karaciğer bir tek organ kimi görülmesine bakmayarak, karaciğer anatomik olarak daxiline baktığımızda 2 paydan 8 segmentten ibaret bir organ. Yani biz karaciğeri rahatlıkla 2, 4 ve 8 hisselere bölebiliriz. Birinci bu. İkincisi, karaciğerin çok yüksek regenerator kabiliyeti var. Özünü yenileme, büyüme kabiliyeti var. Düşünün ki, kesteye eğer 30% karaciğer, 35% karaciğer götürürseniz, bir ay ərzində həmin o qaraciyər böyüyəcəkdir və xəstənin bütün metabolik ehtiyaclarını yerinə yetirə biləcəkdir. Bu xüsusiyyətlərinə görə də parça qaraciyər götürülməsi, hissəvi qaraciyər götürülməsi artıq dünyada geniş yayılmışdır. Bizim qaraciyər xəstəliklərlə bağlı bir sualımız var. O sualı mən səsləndirim. Bakıdan Sadaqət xanım 44 yaşında. Ultrasəs müayinəsində qaraciyərdə ocaqlı pi distrofiyası diaqnozu qoyulmuşdu. Xəstədə ikinci tip diabet xəstəliyi var. Nə məsləhət görürsünüz? Belə bir xəstəyə diabetik xəstələrdə yağlı qaraciyər, ya difuz və ya da ocaqlı şəkildə özünü göstərən yağlı qaraciyər çox rast gələn bir haldır. Təxminən şəkərli diabeti olanların 80-90% belə bir patologiya ilə rastlaşırıq. Belə xəstələrə sonraki irəli müayinələrlə bu yağlanmanın dərəcəsini müəyyən etmək lazımdır və bu yağlanma fonunda da fibroz var mı, yox mu, ona diqqət eləmək lazımdır. Bu fonda iltihab da var mı, yox mu, bunları araşdırıb buna uyğun müalicələr vermək lazımdır. Əgər sadəcə yağlanma varsa, bunlar diyetlə və şəkərin çox yaxşı şəkildə nəzarət altına alınmasından bu proseslər həll oluna bilər. Amma iltihab varsa, fibroz varsa belə halda artıq ciddi müalicələrə, əlaqə müalicələrə ehtiyac var. Yəni bütün bunlarda aşkarlanmaq üçün təbii ilk öncə belə hallarda bir hepatologiya ilə məşğul olan klinikalara müraciət edə bilərlər. O cümlədən də Tibb Universitetinin cərrahi klinikasına müraciət edə bilərlər. Bunlar hər tərəfli müayinə olunub son tövsiyələri vermək olar. Siz qeyd etdiniz ki, qaraciyərin 35% saxlanılarsa, bu insanın həyatında qaraciyər funksiyası normal ola bilər. Deyil mi? Demək ki, buradan yola çıxaraq bu fikri səsləndirə bilərik ki, biz də arzu edirik ki, bütün dünyada olduğu kimi orqan bağışlanma mexanizmi insanların fərdi qaydada öz istəklərinə uyğun həyata keçirilsin. Bunu arzu edirik. Çünki insanlar hansı yaşda, hansı səbəblərin dünyadan gələcəklərini bilmirlər. Bunu bilmədiyi halda daha öncədən artıq dünyasını dəyişmiş bir insanın orqanı ona lazım deyilsə, başqa bir həyatı xilas edə bilər və biz həkimlərin də, məhz bu işlə məşğul olan həkimlərin də, mütəxəssislərin də burada yerləşiblər, işinə çox böyük bir kömək olmuşlar. Çünki söhbət orqandan gedir. Başqa bir insanın həyatını xilas etmədən gedir. Əgər bir qaraciyərin 35% sizin həyatınızı təmin edə bilirsə, böyrəklər, iki böyrəyimiz var. Və burada bu məsələ daha aktualdır əslində, bir böyrəyin verilməsi. Məsələn, insan tək böyrəklə doğulan insanlar var, yaşayırlar. Bu da öz işini göstərə bilər və buna görə siz də gəlin xəstənin, yəni donor, deyək ki, böyrəyini verdikdən sonra qəbul edən aldı və orqan köçürməsi əməliyyatı həyata keçirildi, transplantologiya həyata keçirildi. Sonradan nələr baş verir? Xəstənin həyat keyfiyyəti necə olur? Nə dəyişir? Bu haqda məlumat verir. Həm böyrək verən donor, yəni həm xəstədə alıcı da resipiyyətdə, demək olar ki, bir böyrək köçürülməsi, bir böyrəyi qəbul etməsi və yaxud bir böyrəyini verməsi orqanizmdə ciddi dəyişikliklər törətmir. Elə insanlar var ki, doğulduqda bir böyrəklə doğulur və yaxud iki böyrəklə doğulur, bir böyrəyi demək olar ki, heç funksiya etmir. Bu insan yaşayır, normal həyat fəaliyyətini sürür və Allah verdiyi ömrü yaşayıb tam başa vura bilir. Böyrək donorluğunda, yəni böyrək vermə xəstələrdə bizdə hal-hazırda daha çox yəni bizim ölkəmizdə canlı vericilər. Və Nur müəllim qeyd elədiyi bu orqan transplantasiyasında iki formasını qeyd etdik. Böyrək vermədə bir böyrəyə vermək daha asan bir iş kimi formalaşır. Buna görə də bu xəstələrdə böyrək verməsindən çəkinmək belə bir qorxusu olmamalıdır. Bir həyat yaşam tərzinə normal daxil ola bilir.
bu böreği almış xəstələr isə böyrü aldıqdan sonra əlbəttə daha çox infeksiyaya qarşı bunlarda müqavimət azaldığından infeksiyadan qorunma halı olmalıdır. Bu xəstələr köşkdürsə, əgər bədən çəkisi yüksəksə, bədənini biraz arıqlatmalıdır, bədən çəkisini aşağı salmalıdır. Diabetli xəstələrdə şəkər daimi tənzim olunmalıdır. Bu xəstələr demək olar ki, mütəmadi olaraq dərman qəbulu olunur. Ona görə də bu dərman qəbulu daimi normasında və vaxtı-vaxtında olmalıdır. Bu xəstələr təhrizini qaydasında saxlamalıdır. Ya nə gəldi, qəbul etsinlər, bu doğru olmaz. Ya təhrizini tam rayət eləməlidir və sağlam həyat tərzi, sağlam yaşam, yüngül idman, sağlamlıq, təmiz hava bu kimi özünə qulluq tədbirlərini həyata keçirməlidir. Ona görə də insanlarımız nə böyrək verməkdən bir böyrək saxlanılması ilə, nə də bir böyrək alması ilə bu qorxu hisslərini yaşamasınlar. Bir böyrəklə insanlar tamamilə, tam sağlam şəkildə yaşaya bilirlər. Və belə bir sualımız var, tamaşaçı tərəfindən sizə sadiq doktor ünvanlanıb. 45 yaşında Gülzar xanım Bakı şəhərinə zəng edir, sizin sualınız səslənir burada. Sağ böyrək çatışmazlığı. Sağ böyrək. Bəli, var. Həmçinin 7 mm ölçüsündə sağ böyrəkdə daş var. Həkim deyir ki, böyrəyin 80% funksiyasını dayandırır. Sadəcə 20% çalışır. Əməliyyat yoxsa konservativ müalicə yolu varmı deyə. Əlbəttə, bizim bu xəstəmizdə söylədiyi kimi, əgər böyrəyinin birinin funksiyası 80% həkimin hansı ki, müayinə olunub, yoxlanıb, 80% funksiya etmirsə, digər böyrək tam funksiya edirsə, bu xəstəlik demək, buna o qədər ciddi bir ziyan gətirmir. Bir böyrəklə normal yaşam funksiyasını yaşaya bilir. İkinci böyrəyində funksiyası azalıb və 7 söylədiyi kimi ölçüsü ilə əlaqədar olan daş varsa, bu daş əlbəttə çıxarılada bilər, laparoskopik yolla da çıxarıla bilər və böyrəyin funksiyasında daş çıxarıldıqdan sonra xeyli irəliləyiş, 20-30-40% irəliləyiş ola bilər. Ona görə də bu xəstəmizə belə söyləyəm, biz bir böyrək köçürülməsi kimi əməliyyatı yox, sadəcə olaraq bir müayinə olunub, əlavə müayinə olunub, ikinci böyrəyin funksiyasının nə formada olmasını təyin eləmək və əlavə müalicə tədbirləri aparmaq olar. Onun üçün də bizim klinikamıza müraciət edə bilər. Yəni, bizdə nefrologumuz var. Bizdə sizin sualınızdan biraz da kənara çıxmaq da yəni istəmirəm, amma söyləmək istəyirəm ki, klinikamızda həftənin 1-ci-5-ci günlərində artıq saat 10-dan saat 12-yə qədər bu xəstələri həm böyrək xəstələrini, həm qaraciyər xəstəliklərini və həm də digər xəstəlikləri qəbul olunur. Artıq bu işə başlanılıbdır və tam yüksək səviyyəli, demək olar ki, son texnologiyanın imkan verdiyi bütün texnoloji avadanlıqlar ki, bu universitetinin tədris cərrahi klinikasında var və biz bu işə görə bizim rektorumuza, hörmətli Əlman müəllim, akademiyyəmiz Əlman Əmrəslanova təşəkkürümüzü bildirdik. Bu sahədə bizə kömək edən səhiyyə təşkilatlarına və prezidentimizə təşəkkürümüzü bildirdik ki, bizə bu şəraiti yaradıb. Yüksək səviyyədə biz bu xəstəlikləri həm müayinəsini, həm müalicəsini apara bilirik. Çox gözəl, doğrudan da çox sevindirici haldır hər birimiz üçün. Və həm qaraciyər köçürülməsi, həm böyrək köçürülməsi zamanı göstərişlərdən danışdıq. Amma burada əks göstərişlər də var təbii ki. İndi hər ikisinin hansı xəstəliklər zamanı və yaxud da artıq nə zaman gecikmiş hallarda olmaz köçürülmə, transplantasiya, göstəriş olmaz. Bu haqda məlumat verə bilərsiniz. Siz istəyirsiniz ilk əvvəl məhz qaraciyər köçürülməsinin əks göstərişlər hansılardır? Ondan başlayaq. Təbii ki, bir xəstəliyi transplantasiya eləyəcəksənsə, onun sadəcə bir xəstəliyi var, buna görə qaraciyərin böyrəyini dəyişdirəlim deyə bir ilkin qərar verdikdən sonra bu xəstələrdə ikinci bir məsələ ortaya çıxarılır. Bəli, buna qaraciyər köçürülməsi, böyrək köçürülmə göstərişdir. İkincisi, buna imkan varmı, mümkündürmü? Bu sualların cavabını axtarmalısan. Bunun üçün də xəstələr hər tərəfli çox geniş müayinələr olunurlar bu xəstələr. Yəni, digər bu əməliyyatlar əslində böyük əməliyyatlardır, bir. Uzun müddətli əməliyyatlardır, xüsusən də qaraciyər transplantasiyası, bəzən 10 saat, 12 saat. Böyrək də elə kiçik bir köçürülməsi, kiçik bir əməliyyatdır. 2-3 saat,
bəzən 4 saat bir qədər çəkən bir əməliyyatdır. Bir əməliyyatın özünün törətdiyi problemlər ola bilər. Yəni, birinci xəstə əməliyyatı keçirə bilərmi? İkincisi, bilirik ki, bu xəstələrin hamısında əməliyyatdan sonraki dövrdə immunosupresiya və digər müalicələr aparılır. Bunlar da orqanizmdə ciddi dəyişikliklər ortaya çıxara bilir. Məsələn, deyəlim, immunosupresiv dərmanlar infeksiyalara qapa açır. İmmunosupresiv dərmanlar bəzi bəd xəstəli xəstəliklərin inkişafına yol aça bilir və digər orada toksiki təsirləri var, beynə, böyrəklərə qasar. Ona görə bu nöqteyi nəzərdən xəstələr transplantasiya qərarı verildikdən sonra hər tərəfli müayinə olunmalıdır. Əməliyyatı keçirə bilərmi? İmmunosupresiyə dözə bilərmi? Bu iki suala cavab axtarır. Bu ümumi giriş konkret olaraq kimlərdə olmaz? 1. Ağır ürək, ağciyər yetməzliyi olan xəstələrdə böyrək, qaraciyər, mədaltı vəzi, bağırsaq götürülməsi olmaz. 1. Bunlar hamısı bir yerdə, gəlin, ağciyər yetməzliyi varsa, qaraciyərlə birlikdə ola bilər, böyrəklə birlikdə ola bilər. Amma ağciyəri, ürəyi düzəltmədən bu əməliyyatları yerinə yetirə bilməsin. 2. Hər hansı bir bəd xəstəliyi olan xəstələrə orqan köçürmək olmaz. Əgər xəstədə olubsa, gəlin, bir neçə il bundan əvvəl bəd xəstəlik, gəlin, yoğun bağırsaq törəməsi olubdur, gəlin, böyrək törəməsi olubdur və yaxud ağciyər törəməsi olubdur və s. Bunun üçün ən azı 3-5 il keçilməlidir ki, aradan ki, biləsən ki, gəli, bu adam bu bəd xəstəlikdən tam qurtarıbdır. Onu da eləyə bilərsən. Əks halda mümkün deyil. Üçüncüsü, ağır sepsisi olan xəstələrdə. Əgər sepsisin mənbəyini sən orqanı köçürtməklə, orqanı çıxartmaqla aradan qaldıra bilmirsənsə, onda belə halda, deyəlim, xəstənin ağciyərində bir pneumoniyası var, septik vəziyyətdədir, qaraciyərində də sirrozu var. Belə xəstəyə qaraciyər köçürtmək olmaz. Amma həmin sepsisin mənbəyi qaraciyərdədirsə də bəli, onda köçürtmək olar. Və yaxud da sepsisin mənbəyi böyrəkdədirsə, sən belə xəstəyə böyrək köçürə bilərsən, həmin böyrəyi çıxardır, yerinə böyrək qoya bilərsən. Bu mənim ümumi şəkildə bunları sizə söylədim, bəzi detayları da var təbii ki. Təşəkkür edirik, kifayət qədər geniş bir mövzudur. Təəssüflər olsun, qədər məhdud zaman çərçivəsində biz bunları müzakirə edirik. Sizə minnətdarımızı bildiririk, gəldiyiniz üçün işlərinizdə uğurlarını davamını diləyirik. Və xatırladık ki, əziz tamaşaçılarımız, studiyamızın qonaqları Azərbaycan Tibb Universitetinin Tədris Cərrahiyyə Klinikasının 1-ci Cərrahiyyə Xəstəliklər Kafedrasının müdiri, Azərbaycan Milli Elmlər Akademiyasının müxbir üzvü Professor Nuru Bayramov və həmin kafedranın dosenti Sadiq Həmzəyev idi. Elə, biz də davam edirik. Bəzən sağlamlığımızı qorumaq üçün biz heç nə etmirik. Bəzən isə onu bərpa etmək üçün dünyaları verməyə hazırdır. Can sağlığı ən gözəl nemətdir, deyəndir. Bu proqram məhz sizin üçündür. Gəlin birlikdə sağlamlığımız haqqında hər şeyi öyrənək. Və çalışaq sağlam olaq. Həftə 2-5 gün, 11.30-da sağlam olaq. Azərbaycan Televiziyasında. Əziz tamaşaçılarımız, proqramımızın ikinci hissəsində bilirsiniz, artıq mən də anons etdim proqramın əvvəlində ki, rəsim doktorla ürəkdən sözlər rubrikamız var və yenə də sizlərə çox maraqlı məlumatlar verəcək. Məhz ürək xəstəliklərində olan əsas 10 şikayətlər hansılardır? Bu haqda diqqətli olun, maraqlı məlumatlar eşidəcəksiniz. Amma yenə də nəzərinizə çatdırmaq istəyirəm ki, əgər suallarınız varsa, canlı yayına buyurub Rasim doktor suallarınızı verə bilərsiniz. 497-49-87 nömrəsinə zəng edərək. Amma birbaşa əlaqə yaratmaq istəyirsinizsə, 480-07-89 nömrəsinə zəng edə bilərsiniz. Edə bilərsiniz, bəli. Bugün biz nələrdən danışacaq? Bugün onu nəzərə alıram ki, bugünkü mövzumuz sırf bizim pasiyentlərimizin, bəli, tamaşaçılarımızın demirəm, pasiyentlərimizin deyirəm, bir çox pasiyentlər gəlirlər və deyirlər ki, filan-filan şikayətlərim var, bu ürək xəstəliyi ola bilərmi, bu ürəklə bağlı ola bilərmi? Bax, buna buradan mən söz verdim hər kəsə ki, kimlər var idisə, bu onlarla insandan söhbət gedir. Dedik ki, bundan fürsətdən istifadə edək, burada daha geniş bir populyasiyadır. Bizim Azərbaycan Dövlət Televiziyasının tamaşaçıları və sağlam olan tamaşaçılarına bir dəfəlik
ürəklə bağlı ola biləcək major şikayətlərdən bəhs edək ki, bu şikayətlər varsa ürəklə bağlı ola bilər. Diqqət yetirsinizsə, dedim ki, ürəklə bağlı ola bilər. Yəni, ürəklə bağlıdır demirəm. Çünki ürəklə bağlı olmaya bilər. Amma varsa ən azından ürək müayinəsinə gəlməyiniz vacib. Hansı şikayətlərdən söhbət gedir? Gəlin başlayaq. Birinci, mən yaxınlaşıram taxtaya və burada daha öncədən zamanımız getməsin deyə mən qeyd etmişəm. Söhbət hansı şikayətlərdən gedir? Ağrı. Ağrı şikayəti. Ağrı ürək nahiyəsində olan ağrıdan söhbət gedirsə, ürək nahiyəsini heç bir insan düzgün bilmir. Yəni, döş kəfəsində olan istənilən ağrını ürək nahiyəsindəki ağrı kimi qəbul edir. Bu, yanlışdır. Birinci söhbət nədən gedir? Ağrı müxtəlif səbəblərdən baş verə bilər. Hətta döş kəfəsindəki ağrıdan söhbət gedirsə, ümumiyyətlə, döş kəfəsindəki bütün orqan və sistemlərə aid olan ağrılardan söhbət gedə bilər. Onurğaya aid ola bilər, ağciyər, respirator sistemi bağlı ola bilər, plevraya, perikard dediyimiz ürək hissəsinə bağlı ola bilər, ürəyə bağlı ola bilər və ya tam tərsinə sinir və əzələ ağrıları da ola bilər, kimi ağrılar ola bilər. Bu, döş qəfəsindəki bütün ağrıların, qida borusuna və həzm sisteminə bağlı ağrılar ola bilər kimi məsələləri qeydirə bilərəm. Amma ürək tipli ağrılar, diqqətinizə bir daha çatdırmaq istəyirəm ki, birinci, döş qəfəsinin ortasında, döş simüyü üzərində yandırıcı bir ağrıdan söhbət gedir. O ağrı sol tərəfə, döş kəfəsinin ön və arxa nahiyəsinə, sol çiyinə, sol qola, boynun sol tərəfinə, sol çənə nahiyəsinə iradiyyəsi etməsi lazımdır. Bu olduğu zaman artıq demək ki, ürək ağrısına söhbət gedir. Xüsusilə də bu ağrılar fiziki hərəkət zamanı yaranırsa, demək ki, birbaşa müraciət etmək lazımdır. Bax, bu ürək ağrısıdır və işemik tipli ürək ağrısı, ürəyin işemik xəstəliyi zamanı baş verən ürək ağrısıdır. Amma sadəcə bunun da kifayətlənməyir. Ürəkdə bir çox xəstəliklər zamanı ağrı baş verə bilər. Təbii ki, məsələn, ürəyin iltihabı xəstəlikləri zamanı. Ürək kisəsi, ürək bir kisənin içindədir, adına perikard deyirik. O perikardın iltihabı xəstəliyi zamanı, perikardit zamanı ürəyin arxa nahiyəsində küt ağrılar olacaq. Bu da ola bilər təbii ki. Bunun da yenə də ürəyin ultrasəs müayinəsi və müayinəsindən söhbət gedir. Ekokardiografiya adlanan bir müayinədir. Təngi nəfəslik. İkinci şikayətimiz. Yəni, təngi nəfəslik bir insanın adından göründüyü kimi çox çətinliklə nəfəs almaq, oksigeni qəbul etməsindən söhbət gedir. Və ona görə də səhvdir, tənəffüs təhdiləşir və tənəffüs hərəkətlərinin sayı artır. Amma qəbul olunan oksigenin miqdarı yetərli olmur. Bax, bu zaman təngi nəfəslik yaranır. Təngi nəfəslik bir çox ürək xəstəliklərinin fonunda yarana bilər. Sadəcə ürək xəstəliklərindən mi yaranır? Xeyr. Amma ürək xəstəliklərindən yarana bilər. Necə? Birinci, təngi nəfəslik ürək çatışmazlığının əsas əlamətlərindən biridir. Yəni, ürək əzələsi, bilirsiniz, yığılır, boşalır. Sistola və diastola deyilir bunun adına. Əgər ürəkdə normal ürək əzələsi yığıla bilmirsə, o zaman təbii ki, xəstədə normal perfuziya, orqanlarda normal perfuziya pozulacaq, yəni qanı qova bilmir. Və xüsusilə də belə insanlar nəinki təngi nəfəs, hətta boğulurlar uzandıqları zaman, arxası üstə yatdıqları zaman, orizontal vəziyyətdə boğulurlar. Çünki aşağı ətraflardakı maye, ödem uzandığı zaman xüsusilə də daha yuxarıya gəlir, ürəyə doğru mərkəzləşmiş, mərkəzə doğru gəlir və nəticədə onsuz da ürək əzələsi normal fəaliyyət göstərmirdi və qova bilmir o qanı. O mayenin miqdarı artmış olur, nəticə itibarilə də oradakı maye təziki artmış olur, mərkəzi təziki nəticə itibarilə təngi nəfəslik yaranmış olur. Bu bir. İkinci, üçüncüyə gələk. Halsızlıq. Halsızlıq bir çox səbəblərdən baş verə bilər təbii ki. Bunu mən deməyə məcburam, çünki sadəcə ürək səbəbindən deyə anlaşılmasın burada yanlış olaraq. Psixoloji məsələlər ola bilər, yorğunluq ola bilər burada və s. və s. Amma ürək, halsızlıq ürək xəstəlikləri zamanı baş verən əlamətlərdən biridir. Xüsusilə də bir, aortal stenoz, aortal qapaq darlığı, mitral qapaq darlığı zamanı, ürək çatışmazlığı zamanı baş verə bilən, ürək əzələsinin xəstəlikləri zamanı baş verə bilən, təbii ki, halsızlıq, yorğunluq halı ola bilər. Beynə qan kifayət qədər getmədiyi zaman yenə halsızlıq hissi meydana gələ bilər. Bax, bunlar əsas 4-3 əsas səbəb birinci bir-birinin ardından öz zəncirvari olaraq bir-birini təqib edirlər.
və ürək döyüntüləri. Həkimə gəldiyində vurgulanır ki, sanki ürəyim ağzından çıxacaqmış kimi döyünür. Və ya ürək döyüntüsünün gücü elə güclü olur ki, bütün bədənimi sirkələyir sanki. Və ya ürək döyüntülərim bəzən olur, xüsusilə gecə saatlarında səhərə yaxın bir döyüntü mənə ayrılır. Bu çox təhlükəlidir. Ürəkdə ritm pozulmasına söhbət gedir. Və birbaşa ürəyin işlemi xəstəyinə bağlı ola bilər. Təbii ki, hormonal fonda da tiroid vəzi, qalxana bənzər vəzi xəstəliklərinə də bu ola bilər. Söhbət sxematizmal bir gərginlikdən də ola bilər. Sadəcə ürək mənşələri də bu səbəb ola bilər. Öskürək. Sadə bir misal. Öskürək daha çox təzyiq xəstələrində angiotensin çevrici fermentin inhibitor deyilən bir qrup var. O dərmanlar quru öskürəksiz öskürək ondan baş verə bilər. Amma xəstəlikdən söhbət gedirsə, qafa xəstəliyi zamanı xəstədə xüsusilə uzandığı zaman öskürəkdən şikayət edirlər. Hətta öskürmək sonradan ağırlaşaraq boğulmaya gətirib çıxarda bilir. Həmin pasiyentlər sadəcə qalxıb oturduğu zaman öskürək keçmiş olur. Bu da ürək səbəbi ola bilər. Tez-tez baş verən öskürək və iltihabı xəstəliklər fonunda təbii ki, baş verən öskürəkdən söhbət gedə bilər, quru öskürəkdən söhbət gedə bilər. Ödem, şişkinlik, aşağı ətraflarda xüsusilə şişkinliyin olması bir mənalı şəkildə ürək çatışmazlığına dəyərlət edə bilər. Bəli, ürək çatışmazlığı, albumin miqdarı, məsələsi zülal söhbəti gedə bilər, amma ürək çatışmazlığının ciddi əlamətlərindən biri ola bilər ki, sonra da maya yuxarıya doğru çıxır və nəticə itibarilə qarın boşluğunda da maya toplanmış olur və asit dediyimiz bir çox ağır bir ürək çatışmazlığının son mərhələsinə çıxarda bilir ki, insan həyatını sadəcə təhlükəyə atmış olur. Bayılma. Bayılma, digər adı, elmi adı senkop dediyimiz bir vəziyyətdir. Yəni, beynə perfuziyası pozulur, ürək kifayət edir, beynə qan ötürə bilmir, nəticə itibarilə təzyiq aşağı düşmüş olur və xəstələr bayılır. Yəni, huşunu itirirlər, özündə olmurlar. Bu, bir müddət davam edir. Bir çox insanlar bunu hətta ürək əzələsinin hipertrofik kardiomiopatiya dediyimiz bir xəstəliyindən əziyyət çəkən insanlarda hipertrofik subaortik stenoz var. O aort darlığı olduğu zaman təbii ki, bu tip insanlar da zaman-zaman bayılırlar və sonradan normal hal üçün sanki bunu bir vərdiş almış olurlar. Bu çox təhlükəlidir. Bu çox təhlükəlidir. Bundan qaçmaq üçün mütləq həkimə müraciət etməlisiniz. Bayılmadan danışdıq. Sianoz. Peroral mərkəzi tipli sianoz, yəni dodaqlarda göyərmə, barmaqların ucunda göyərmədən söhbət gedə bilər. Bu da anadan gəlmə, daha çox uşaqlardır, anadan gəlmə ürək qüsurlarını və qazalma ürək qüsurlarının nəticəsi kimi özünü göstərə bilər. Həzm sistemində pozğunluq yenə də ürək çatışmazlığı zamanı, dediyimiz kimi normalda bütün orqanizmin, bütün bədəni əgər ürək qanla təhsil edirsə, o təzyiqi ürək yaradırsa, ürəyimiz ürək zərəsi yaradırsa, ürək əzələsindəki zəiflik təbii ki, həzm sistemində də pozğunluq meydana gətirəcək. Bir çox insanlar hətta qarın nahiyəsindəki ağrı ilə bağlı mədəbarsıq həkimlə gedir. Yanlışdır. Bəzən isə görürsünüz ki, epiqastrofa formu miokard infarktı çıxır o. Qarın mədəbarsıq sistemində pozğunluq olaraq gastroenteroloqa müraciət edirlər. Nəticə itibarilə ürək çatışmazlığı çıxır. Dəfələrlə bizim praktikamızda da belə hallar baş verir. Və təbii ki, baş ağrıları. Başınız ağrıyırsa, əgər o heç də o demək deyil ki, sadəcə bir ağrı kəsici içmək lazımdır. Baş ağrısı beyin qan dövranı pozğunluğuna ürəkdən qaynaqlana bilər və damar, beynimizə qan aparan iri arteriyaları xəstəliyinə bağlı ola bilər. Və xüsusilə də qadınlarda klimaks sonrası baş verən baş ağrıları ciddi şəkildə olursa, hərəkət zamanı bunun fonda baş gicəllənmələri də olsa, aşağı əyilərkən problemlər yaşanırsa, pirəkən çıxarkən baş ağrıları və baş gicəllənməsi olursa, o zaman təbii ki, bir daha ona diqqət yetirmək lazım. Bax, bu əlamətlər ürək xəstəliklərində olan əlamətlərdir ki, onu mütləq diqqətə alın. Bu 10 əlamət ağrı, tənginəfəslik, halsızlık, döyüntü, öskürək, ayaqlarda şişkinlik, bayılma, sianoz, göyərmənin olması, həzm sistemində pozğunluq və baş ağrıları varsa, ürək damar sistemi xəstəliklərinə dəlalət edə bilər. Və çox doğrudan da çox faydalı, ən çox verilən suallardır, ürək xəstəliyində hansı şikayətlər olur. Əminəm ki, tamaşaçılarımız da çox gözəl geniş məlumatlar aldı sizdən, faydalanacaqlar təbii ki. Və biz də artıq bu həftənin sonuna gəldik, hər birinizə xoş həftə sonu istirahət arzulayırıq. Ən əsasən sağlam bir həftə sonu arzulayırıq. Gəlin həftə yenidən görüşərik. Sağ olun, çox sağlam qalın.
Çin nalı. Geçmiş zamanlarda əsəbi bir imperatorun hökmettiği ölkədə Mao Yang adlı bir yetim oğlan yaşayırdı. O, daha ressam olmak arzundaydı. Bugün ne çekirsin? Ne göz oldu Mao Yang? Sen hamını aldığını bilen bir ressamsın. Bircə fırçası belə olmayan ressamım. Diyesen bugün olmuş çok pisli. Herhalde el boşta etmeyeceğim. Lazım değil. Yok canım. Yatta saklayın şagirdler. Fırçalarınızı möhkem tutun. Bak onda tez ve yaxşı çekeceksiniz. Görürsünüz? Ah, neyle? Ne istiyorsun? İsterdim sizden borca fırça götürüm canım. Ben de görüm fırça senin neyine lazımdı? Şekil çekmek için. Yalnız imkanlı olanlar şekil çekmeyi öğrenirler. Çık git buradan.